Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Prezident İlham Əliyevin sərəncamına əsasən yanvarın 1-dən minimum əmək haqqının 300 manata çatdırılması ilə əlaqədar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi xidməti işə götürənlərə müraciət edib. Xəzər Xəbər xəbər verir ki, minimum əmək haqqının aşağı əmək haqqı qeyd olunan əmək müqavilələrinə qanunvericiliyin tələblərinə uyğun dəyişiklik edilməsi mütləqdir. İş yerlərində əmək haqqının minimum məbləği yanvarın 1-dən 300 manatdan az ola bilməz. 19 pillədən ibarət vahid tarif cədvəli üzrə işçilərin əmək haqqlarının artırılması ilə bağlı da işə götürənlər müvafiq tədbirlər görməlidir. İşçiyə minimum əmək haqqından aşağı məbləğdə əmək haqqı verilməsinə görə vəzifəli şəxslərin 1000 manatdan 1500 manata dək məbləğdə cərimə edilməsi nəzərdə tutulur.